var mıydı Leman? Senin onda bir xasiyyəti bir sevdim. Dağları çoxsa gül keçəydi. Zilləridir. Uşaqlar ekrana tıklayın, gül atın. Gül atın, həvəslənim. Neçən illəri də mən evli olan vaxtı. Sən evli olmaqdan il qalıb, yəni hər il evlənirsən də sən. Ləman, hər il evlənə bilərəm, amma hər il xoşbəxt ola bilmərəm. Ləman, demək, Aynur sağ ol. Yeganə qız Ləman olub. Düz deyirəm, Ləman. Mən indi də effekt qoymuram. Vaqa, bunlara düzündə, mən canlı həyatda bundan qəşən deyiləm. Allah hamd olsun, düz deyir. Təsəvvür edin ki, qardaş gözüylə ona baxanda arada oğraşdığı tutur adamın. Bambalı o mənada demirəm. Yəni ki, adam deyir ki, bambalı nə qəşəy olub bu. Əvvəl belə deyildi. Sifəti zadı bacı. Əvvəl elə bil Ləman belə idi. İndi Ləman bax belə olub. Sifəti uzadı. Bəzi, çox sağ ol. Keçdi səni. Dişləri zadı dəyişdi. Bırnı zadı. Gəli bağım, çox sağ ol. Belə olub bax. Kəkəlmişəm də. Ləman, yox, sən sifətin belə olub, elə bilə yığılıb. Necə? Öz sifətim budur da. Mən əvvəl vitamin zad atırdım kökəlmək üçün. Mamam da mənə dedi ki, vitamin atma, sən kökəlirsən yaşlı göstər. Qoy öz üzün qalsın. Bu mənim əslində öz üzümdür. Bambalı peysər sözün yorumda yığışdırmışam. Görsənə indi də. Peçsəri də yığışdırın, onu da atın bloka. İndi də bedin oldu sevgilim. Tükürüm sənin sifəti lazım, utanaz. Bambala Ləmanın sevgilisi yoxdur. Ləmanın nə vaxt sevgilisi olsa, 10.000 dollar başlıq parası istəyirəm ondan. Onu da Ləman, 5.000-in verəcəm sənə. Özüm elə çox alıram ki, bacı, evi və zad var, nəsə bir əl tutaq sənə. Az dur bir çıx Targoviya da, bir bəzən düzən, bəlkə bir Allahın şaxta babasının səndən xoşu gəldi. Ləman, mənə bir dənə duxu gətiriblər bəyək, anamın canı hədiyə. 2 dənə kola, 1 dənə Red Bull, 1 dənə kurtka. Kim gətirdi? Anamın canı 1 dənə xaricilərdən, Yuska. Uşaqlar bir dənə jestlər eləyir mənə, var yoxuna lənək. Yolda görürlər, imkan vermirlər də səni. Verirlər belə mənə, bi-ba-ba-ba-ba, biri belə elə. Ona görə də Ləman qədrin bil. Ləman sənə uğur gətirir. Mən yeganə qızam ki, bu TikTokda. Adama ləzzət verir, söylüsən də adama ləzzət verir ki, özünü görür. Baxı, sən danışıram, mən yeganə qızam ki, bu TikTokda uğur gətirirəm sənə, qaqaşımı. Anamın canı düz deyir, doğrudan da bu qızın uğuru var. Ruzulu qızam mən, Allah. Ruzulu qızsan, ruzulu qız. Sən niyə, mənim çox təmizdir. Mənə deyirlər ki, Allah, nə vaxt uddunuz? Ləman, sən kim hədiyə atdı? Bedni. 50 dollar mənə atan oğlandı o. Hə, sözüm var deyək, duxun çatır deyək. Dəsə demək istəyirlə bil. Heç nə, demək istədiyim odur ki, mən də atıram və oynayıram. Elə bilərsə, sözdə adam oxşuyursan. Deyək, eşidirək. Ləman, and ola Allaha. Bedni sözünün mənası nə deməkdir? Bir dənə deyə də sənə hədiyə atır. Bedni nə deməkdir, Bedni? Bilmirəm. Yox, sən özün deyə, sənə o boyda hədiyə atır. Bedni sözünün mənası mən olsam Google-a vurub çıxartmışdım ki, o niyə adın Bedni yazıb. Deyə də, Ləman. Kasıb. Yazıq oğlan deməkdir. Ay, benim ki yazı ya. Yazıq yoxsa kasıb? Kasıb deməkdir. Vaqa, 0,7 və 2000 verim. Bir oldu yazıq bir də mən. 2000? Səni 2000 yerə bölərəm. Yazıq, kasıb başqa şeydir. Bəlkə də belə mənası var da, yazıq, kasıb. Yəni, kasıbın gününü ağlayan adam da heydə bir şeydir. Şanssız. Vaqa, səndən bir xayişim var, bir bacı kimi. Olar ki, canlıları vaxtında açasan. Uşaqlar, nə açsaz 5-ə x-a vurulur. Sən Allah, nəyiniz var atın.
Kasıp oğlum. 24 saniye Kasıp. ərzində nə atsaz, bir dənə gül atsaz 5 dənə gül sayılır. Bir dənə tat atsaz 5 dənə tat sayılır. Bir dənə papaq atsaz 5 dənə papaq sayılır. Bir dənə Bağadayı marojna atsaz 5 dənə marojna sayılır. bağışladın siz. Səndən yığıram Haydi uşaqlar, haydi. Bağadayı anamın canı baxıram. Qızlara hədiyyə atır, bizə gələndə marojna sayılır. Yazıq Bakınka depresyondadır. Bakınka nə depresyondadır. Anamın canı yazdım ona gəl çay içək. Getdi bəlkə də oğlan istədiyi oğlan zad ona yaz, dedi bəlkə ki, Vaqa sən girişir. Ünvanı yazdım ki, canlısına. Ondan şəxsidə görüşən adam ki, şəxsiyə yazardı. Yazdım ona ki, Elşən Süleyman 137 Bakınka. Gəlirsən, gəl. Gördüm, keyfi yoxdur. Bir də görürəm anamın canı takibdən çıxardıb məni. Kimə yazmışsan gə çay içək? Mən də atdım o bloka. Sən xəstəsən, camata çay içək yazırsan. Allahına soxacaqlar. Çay içmək nədir ki? Az bura hamı gəlir çay içir. Burada nə var ki? Çay içir. Elə bil sən istədiyin qız TikTokda canlatır. Deyirlər dur gedək çay içək. Nə edirsən? Hambalı istədiyi olmaq başqa, mən başqa. Mənə hamı burada Mişka kimi baxır, Şirin kimi baxır. Marketdə əri ilə arvad gəlir, arvadı məb eləyir. Uş, eləyən adamam. Məni qısqanırsa ona, heç nə sözüm yox. Ama mən qız qızdığından qısqanacağım. Mən sevgilim oğlana görə soxub girərəm zona. Sən nə danışdı? Bu başı doğrudan işləmir. Dəlidir, balam, dəlidir, görürsən. Mənə bak, gör nə deyirəm. Mən də onu attım bloka. Yolu çözdüm. Mən para beynəm, ha, mənim başım işləmir. Allah qıbaqa bilir də mənim xasiyyətimi. Aslan, düz yer. Başın kazanlığındadır. Mənim yanımda mənim oğlan getdi, yol getdiyim oğlana kansı qız bax. Onun başını çırparam asfalta, onda ol Allaha. Sürüyərəm o qızı. Elə oğlanda onu da. Deməli oğlan baxır ki, qız da bax. Belə şeylər. Zor. Belə şey, belə olmalıdı qız. İstədiyini qədrin bilməlidir anamın canı. Çempiyon. Mən Bakınka evlidir Vaqa. Evli olsun da nə edirəm? Ada yaxşı da başqa söhbət eləyin. Ala bura yazıblar indi. Ala atmışam bloka da ala. Anamın canı bacı gözü ilə demişəm mən ona. Başqa niyyətlə deyənin ən kəböydənlər. Başqa söhbət elə. Qoyacam indi ağzımızda başqa söhbət elə. Allah, nə olur bala, bunlar anamızdan biri ilə mehribançılıq eləmək olmur. Cəmaat TikToker, xarici ölkələrdə TikTokerlər 5-5 yığışırlar yeməyində. Bana, sabah indi sənin sevgilin desə ki, düzündür, Ləmanla danışma, oyun oynama, onunla dostluq eləmək, eləməyəcəksən. Eləməyəcəksən, çünki sən arvad sözünü burada. Ama sevgilin bilsən nə deyir Ləman teması gələndə? Nə deyir? Deyirəm, yox, deyir, yox, eybi yox. Sən bir dəfə mənim sözümü deyir. Sən bir dəfə mənim vermişsən ayağa. Sən eləyərsən. Ambalı heç. Gör nə deyirəm Ləman. And ola Allaha bu jizində, yaşadığım jizində, evli olmadığım müddətdə bizdə problem olmayıb, olmayacaq da. Mən səninlə dalaşmaram həyatı boyu. Ha, camat gördü, ha, dedin ha burada. Əfini maşın vurub Sumqayıtda. Ooo, Əfinin qara mərməri gəlir. Bizim Allah. Dostluğumuz əbədidir. Əbədidir. Biz bacı qardaşıq. Biz bacı qardaşıq. Nə oldu, niyə çox fikirləşdin bacı qardaşıqda? O, ürəkdən çıxardırdım o sözü. Bacı qardaşıq, hə? Yüklə də mənə yüküm var, yüklə. Bir qardaş kimi yük götürən qardaşın burada. Narahat olma, mən elə bacı dövrəm yükləyəm. Yəni az dalaşda ondan burundan o yüklər də mənə gəlir. Davay da başlayaq cəzalı.